Türkiyə Cənubi Afrikanın İsrailə qarşı iddiasına qoşulmaq üçün avqustun 7-sində Beynəlxalq Ədalət Məhkəməsinə müraciət edəcək. Xarici İşlər Naziri Hakan Fidan Qahirədə Misirli əmkarı ilə birgə mətbuat konfransında Fələstin anklavında təşkəs perspektivlərindən danışarkən onu da qeyd edib ki, İsrail danışıqların əsas iştirakçısı İsmail Haniyəni xaincəsinə öldürüb. Uluslararası Adalet Divanı'nda soykırım suçlamasıyla yargılanan Netanyahu'yu demokrasinin beşiği olma iddiasındaki ABD Kongresi'nde konuşma yaptırıldığını gördük. Biz şuna inanıyoruz. Savaş suçlularının yeri parlamento kürsüsü olamaz. Savaş suçlularının oturtulması gereken yer ancak ve ancak sanık sandalyesi olmalıdır. İsrail'e destek verenler bu yanlıştan bir an önce geri dönmelidirler. Fundamentalist Netanyahu hükümetinin bölgede yaptığı provokasyonlar tüm dünya için büyük bir tehdit oluşturuyor. Gazze'deki katliama dur denilmezse sadece bölgemiz değil tüm dünya ağır bedeller ödeyecek. Ankara münaqişələrlə bağlı qərəzsiz mövqe tutur, dünyada sülhün və sabitliyin təmin olunmasına töhfəsini verir. Türkiyənin Milli Müdafiə Naziri Yaşar Gülərin sözlərinə görə, Türkiyə Balkanlardan Qafqaza, Afrikadan Asiyaya qədər geniş bir ərazidə güvənilən və dəstək üçün müraciət edilən bir ölkəyə çevrilib. Gülər bildirib ki, Türkiyənin terrorla mübarizədə əldə etdiyi uğurlar, Türkiyə ordusunun dünyanın müxtəlif bölgələrində həyata keçirdiyi missiya Ankaraya etimadı artırır. Yeni təhlükəsizlik təşəbbüsləri üçün əsas yaradır. Ateş topuna dönən bir coğrafyada istiqrar adası olan Türkiyə, bölgede gerginliğin artırılmasına karşı güvenlik, huzur ve barışı önde tutan politikasını ve bu yöndeki girişimlerini etkin şekilde sürdürmektedir. Bu vesileyle ifade etmek isterim ki bölgemizde yayılmacı emeller besleyenlere, bu coğrafyayı kendi kirli planlarını uygulama sahası olarak görenlere karşı ülkemizin ve aziz milletimizin bekasını koruma noktasındaki gerekli güç ve kudrete sahibiz. Bu asla ve asla unutulmamalıdır.